Rusiya Prezidenti Vladimir Putin ölkə müsəlmanlarını Ramazan bayramı münasibətilə təbrik edib. Təbrikdə deyilir: Rusiya müsəlman təşkilatları Rusiya xalqlarının birləşməsinə töhfələrini verir. Putin Rusiyanın müsəlman icmasının ölkənin həyatında aktiv iştirak etməyə davam edəcəyinə və fəaliyyəti ilə Rusiyanın tarixi, mədəni və mənəvi irsinin qorunmasına töhfə verəcəyinə əminliyini vurğulayıb. Prezident ölkə müsəlmanlarına sülh və rifah arzu edib. Teymur Kərimov Səhiyyə Nazirliyi tərəfindən məhkəməyə verilib. Bu haqda jurnalistin özü ictimaiyyətə müraciət edərək məlumat verib. Teymur Kərimovun fikrincə, o, son vaxtlar Səhiyyə Nazirliyinin korrupsiya faktlarını açıqladığı üçün Oqtay Şirəliyevin qəzəbinə tuş gəlib. Jurnalist Kanal 13-ə müsahibə verib. Həmin müsahibəni təqdim edirik. Hörmətli dostlar, hər birinizi salamlayıram və bildiyiniz kimi ayın 7-si saat 10-da Nəsimi rayon məhkəməsində proses olacaq və Oqtay Şirəliyev Səhiyyə Nazirliyi məni məhkəməyə veribdi. Səbəb isə onu göstərir ki, mən onun böhtan atmışam, ləyaqətini alçatmışam və ümumiyyətlə səhiyyə sisteminə böhtan atmışam. Səhiyyədə bunların dediyinə görə nə rüşvət var, nə korrupsiya var, heç nə yoxdur. Və amma bunların belə dediyinə belə çıxır ki, mən dəli olmuşam, sadəcə gəlib orada aks eləmişəm və elə də şişirtmək bir şey yazıb var ki, əvvəldən tanıdığım, əlbir olduğum jurnalistlərlə ora getmişik və dəvət edirəm. Mən bununla bağlı, aks edəcəyimlə bağlı Facebook səhifəmdə məlumat yaymışdım və dostlar da jurnalistlər də oradan görmüşdü və gəlmişdilər aksiyanı işıqlandırmağa. Oqtay Şirəliyev, mən Astiviyə zəng eləsəm, Astiviyə gəlməli çəkəcək. İctimai kanal bizim vergimizlə maliyyələşir. Versəm gəlib çəkəcək? Yox. Space gəlib çəkəcək? Yox. Lider gəlib çəkəcək? Yox. ATV gəlib çəkəcək? Yox. Hansı gələcək? Yarı-yal televiziyası gəlib çəkəcək? Yox. Heç bir çəkməyəcək. Ona görə də mən məcbur qaldım ki, Facebook üzərindən internet mediasına müraciət edeyim və onlar gəlib bu məsələni işıqlandırmaqda kömək olsunlar. Və oradakı ifadələri də belə desək, yenidən təkrarlamaq istəmirəm. Orada alkaş sözü və yaxud da vodka içib yatır sözü. Mən Oqtay Şirəliyevlə nə dost idim, nə tanış idim, nə də bir yerdə qonaqlıqda olmamışıq, nə də yeyib içməkdə olmamışam. Mən Azərbaycan mətbuatından oxumuşam və aksiya iştirakçısı kimi mən mənbə onu bildirmədim. Yəqin məhkəmədə, yəqin yox, məhkəmədə bunların hamısını belə deyək, təqdim edəcəm ki, hardan oxumuşam, hardan göstərmişəm və harda deyilibdir. Və səhiyyədə baş verənlərlə bağlı, elə qanunun özündə baş verən məsələlərlə bağlı sizin öz həkimlərinizin dilindən, yəni siz artıq özünüzü biabr eləyəcəksiniz bu məhkəmədə və belə deyək, mən birazdan insanlar kütlə arasında bu videonu yayacam, sizin qanun üstünda həqiqətən də həkimlərin rüşvət aldığını ortaya qoyacam, hazır olun buna, birazdan görəcəksiniz və birinci olaraq gördüm, bunlar yol polisini işə qatmaq istəyir. Nəsə, yol polisi məsələsi reallaşmadı, yol polisi məsələsi ortadan çıxdı və indi belə deyək, oyunu Səhiyyə Nazirliyi tərəfindən qurublar. Amma yenə də deyirəm, bütün diplomatik korpus nümayəndələrindən, xarici təşkilatlardan, beynəlxalq təşkilatlardan, jurnalistlər assosiasiyasından, beynəlxalq jurnalistlər təşkilatlarından, hər birindən xahiş edirəm, beynəlxalq səhiyyə təşkilatlarından xahiş edirəm ki, bu məsələ ilə bağlı geniş belə deyək, bəyanatlar versinlər, diplomatik nümayəndə, korpus nümayəndələri mənim məhkəmimdə iştirak eləsin, səfirlik nümayəndələri iştirak eləsin və mənə dəstək olsunlar. Çünki, belə deyək, anamın bu vəziyyətində məni bunlar həbs atmaq istəyir, yenə də buradan səslənirəm. Əgər mənim anama bir şey olarsa, mənim həbsimdən sonra bunun məsuliyyətini birbaşa Azərbaycan səhiyyəsinin başına duran və mənə məhkəməyə verən Oqtay Şirəliyev daşıyır və Azərbaycan dövlət daşıyır, indiki siyasi sistem daşıyır, indiki siyasi hakimiyyət daşıyır. Və bir də onu bildirmək istəyirəm ki, bütün, belə deyək, yenə də bildirirəm ki, bütün səhiyyədən rüşvət görən, rüşvət verən, rüşvət nəticəsində anasını, atasını, qohumunu itirən bütün vətəndaşları ayın 7-si saat 10-da Nəsimi rayon məhkəməsinə dəvət edirəm. Məhkəmə açıq olacaq. Onlar gəlsinlər, hamı gəlsin. Orada mən zaza səslənəcəm ki, ölkədə rüşvət var səhiyyə sistemində ya yox. Onlar bu öz fikirlərini bildirsinlər məsələ ilə bağlı. Bütün jurnalistləri, media nümayəndələrini bu məhkəmə çəkişməsinə dəvət edirəm. Buyursunlar, gəlsinlər. Hamıza təşəkkür edirəm. Rəsədxanadan daxil olan məlumata görə yeni ay iyunun 3-də Bakı vaxtı ilə 14:03 dəqiqədə təzələnib. Təzələnmiş ayın hilalının görünməsi yalnız ekvatora yaxın ölkələrdə 14-16 saatdan sonra mümkün olur. Ekvatordan uzaq olan ölkələrdə isə 18-20 saatdan sonra təzələnmiş ayın hilalını gözlə görmək mümkün olur.
odur ki, Azərbaycan Respublikasının üfüqündə Şəvval ayının hilalı bu gün axşam saatlarında gözlə görünəcək. Azərbaycanda sahibkarlar banklardan kredit almaqda böyük əziyyət çəkir. Bu barədə Millət Vəkili Milli Məclisin İqtisadiyyat, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov sahibkarlar gününə həsr olunan dövlət sahibkarların ən yaxşı tərəfdaşı davranışda çıxış edərkən bildirib. Onun sözlərinə görə, banklar sahibkarlarla çalışmağa maraqlı olmalıdır, amma banklar tərəfindən kreditlər çox yüksək faizlə verilir. Azərbaycanda banklar daha çox pul alveri ilə məşğul olur. Real sektora kreditlərin verilməsindən isə çəkinir, deyə Əhmədov bildirib. Ali Məhkəmənin qərarı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxşılının cəzası 6 ildən 3 ilə endirildi. Qeyd edək ki, Orxan artıq həbsinin 1 ilini keçirib. Partiyanın fəalları və Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli məhkəmədə iştirak ediblər. 3 ilə endirdilər. Əlbəttə ki, bir çox dostları buna görə şaddırlar ki, Orxan bəyin haqsız cəzası 6 il yox, 3 il nəzərdə tutuldu. Amma mən bununla kifayətlənə bilmərəm, çünki Orxan bəy ümumiyyətlə cinayət törətməyib. Onun heç 3 gündə həbsdə olması ədalətsizlikdir. Nəinki 3 il müddətində həbsdə olması. Yadınızda varsa, Orxan bəy həbsindən bir neçə gün qabaq həmin məzarın üzərində çıxış elədi. Dedi, Elmarı öldürmüsünüz, mehmanı həbs etmişsiniz, biz varıq. Meydan oxudu rejimə. Və ondan cəmi bir neçə gün sonra onu şərlədilər. Bütün məhkəmə prosesində çox aydın görünür ki, o şərlənib, o heç bir cinayət törətməyib. Necə ola bilər ki, narkotika satışı ilə məşğul olan adam, yaxud hətta istifadəsi ilə, indi bugün məhkəmə dəyişdi onu güya istifadəyə, necə ola bilər ki, onun cibində deməli, axtarış zamanı 80 qəpik pul var idi. O çox çətinliklə oxuyurdu, tələbi idi. Və ümumiyyətlə bu günləri mən Orxan bəyin məhkəmədəki çıxışına diqqəti cəlb eləmək istəyirəm. Orxan bəy bizə bir qürur yaşatdı. Bu günləri Azərbaycanın mübariz gəncliyinin manifestini elan elədi Orxan bəy məhkəmədə. Dedi ki, bizim tək suçumuz Azərbaycanı, bu xalqı, bu vətəni daha artıq sevməyimizdir və o Azərbaycanın azadlığı üçün bu fənakarlıqlara qatlaşmışıq. Dedi ki, eybi yox, biz illərimizi bu məhbəsdə keçirdək, həyatımız puç olsun, amma tək ki, xalqımızın önü açılsın. Tam bir siyasətçi kimi, baxmayaraq ki, cəmi 23 yaşı var, siyasətçi kimi çıxış elədi. Bugün isə həmin o məhkəmənin imitasiyasını biz gördük. Ədalətə yaxınlaşmaq, ədalətə imitasiya etmək. Bugün tövsifi dəyişdilər, Orxan Baxışlıya qarşı 6 illik cəzanı 3 ilə endirdilər. Təki azadlığına qovuşacaq, xalqın mübarizəsi ilə qovuşacaq. Sağ olun. Əli bəy sağ olsun dedi, hər birinizə təşəkkürümü bildirirəm. Üç ilə endirildi. Yəni, bu mənim üçün düzdür, gözlənilməz oldu. Ancaq hər birimiz bilirik ki, Orxan günahsızdır. İnşallah Allah qoysa, yaxın vaxtlarda mən inanıram ki, haqq, ədalət tam qələbəsini çalacaq. Bütün siyasi vicdan məhkuslarımız hamısı azadlığa qovuşacaqlar. Orxan son sözündə belə qeyd etdi ki, siz məni nədən islah edirsiniz? Yəni, cinayətkarı tutub islah edirlər. Siz məni nədən islah edirsiniz? Vətənimi, millətimi sevməkdən mi islah edirsiniz? Əgər belədirsə, mən islah olunmaq istəmirəm. Yəni, Orxanın və Orxan kimi oğullarımızın tək günahları bu vətəni sevmək, vətənin azadlığı uğrunda mübarizə aparmaq və bu mübarizədən dönməməkdir. Allah bütün günahsızlarımızın qapısını açsın. İnşallah, hər kəsə azadlıq arzulayıram. O günü gözləyirik, inşallah. Bu qərardan sonra Avropa Məhkəməsinə şikayət olacaq mı? Əlbəttə ki, sona qədər gedəsi, inşallah qələbə qazanası, ədalətin təntənəsinə inanıram. Hər bir çıxışımda mən bunu qeyd etmişəm, inşallah yaxşı olacaq.